Azərbaycan ərazisində xüsusi karantin rejiminin müddəti uzadılıb. Bununla bağlı Nazirlər Kabineti məlumat yayıb. Məlumata əsasən, Baş Nazir Əli Əsədov ölkə ərazisində xüsusi karantin rejiminin uzadılması ilə bağlı qərar imzalayıb. İmzalanmış qərara əsasən, xüsusi karantin rejiminin müddəti 2022-ci il yanvar ayının 1-nə qədər uzadılıb. Xatırladaq ki, operativ qərargahın sonuncu briefingində Azərbaycanda xüsusi karantin rejiminin müddəti noyabr ayının 1-nə qədər uzadılmışdı.